əsgər heyətinə fəxrlə deyirəm ki, fəxr eləm, elə bir mənim əsgər yoldaşlarım var. Hamısının Allah can sağlığı versin. Biz bu dəqiqə mənim ürəyim partlayır ki, mən yenə döyüş olsa belə dayanmazdım. Könüllü biz girəndə şu kənd istiqamətində, Xan kəndi istiqamətində irəliləməyə başlayacaqdı. Duman düşdü, başlamadı. Səhərçi günü bomba yağışından sonra bizi bomba yağışına tutdu. Onda havalandım. Silahı götürüb ermənilərin üstünə qaçmaq istəyirib. Ondan 44-cü günün gün orta sağı idi. Ondan sonra qaytardılar. Başımı Allah döyüşə apardıq səni. Qaytardılar, dala məni. Ondan 3 gün qabaq da travma almışdım ki, könüllü gəlmişdim qabağa ki, mənim dağımım oradadır, mən axıra qala bilmərəm. Mən fəxr edirəm ki, bizim belə ordumuz var. Biz hamı...